özü görünməz insanlar var, var əlbəttə ki, məcazi mənada. Yəni onların varlıqları ilə yoxluqları demək olar eynidir. Yəni özləri də bu haqqda bilirlər, anlayırlar, hiss edirlər və onlara əlbəttə ki, narahatçılıq yaradır. Kim istərkə ki, ilə biri olmaq, yəni mən varlığım, yoxluğum eynidirsə, insanlar üçün əlbəttə bu məni narahat edər. Bəlkə bir zamanlar siz belə biri idiniz və vaxt keçdikcə, illər ötükcə Artıq həyat təcrübəsi yığdıqca siz dəyişdiniz. Əgər hiç anlamadınız necə oldu bu sizin həyatınızda bu dəyişimlər, necə oldu baş verdi, bəlkə bunu qəsdən etdiniz, bilərək də etdiniz, artıq nələrinisə fərqində oldunuz. Və necə insan nədən gözü görünməz olar? Yəni bunun səbəbi nədir? Səbəb odur ki, hamının gözləntilərinə uyğun olmaq hər zaman özdə. Hər zaman. Və düşünün, yaxınlaşırsınız siz metro olsun, yəni yeraltı olsun, eskaltora. Enəcəyisiz, görürsüz ki, eskaltor işləmir. Əlbəttə ki, həmen diskomfort bir hiss olacaq. Yəni düzə düşüb gedəcəksiz, yəni də qalxacaqsınız. Amaki Eskalatorun işləməməsi sizin gözünüzə çarpacaq. Siz onu fərqində olacaqsınız birdən ki, ay, eskaltor işləmir. Niyə? Çünki sizin gözləntinizə uyğun olmadı. Hər zaman işləyirdi indi işləmədi. İşləsəydi siz onu fikir vermədən keçib yolunuzu hələ elə də gedəcəyisiz. Yadışıb ya, ya qalxacaydınız. Yəni məsələn evdar xanımlar arasında elə xanımlar çoxdur. Əslində mən deyərdim, tək evdar yox, hələ İşləyən qadınlar arasında da elələri çoxdur. Çox öz məsələn xarici görüşləri ilə o qədər də maraqlanmırlar özlərinin. Yəni illərlə hələ eyni, eyni, eyni heç bir dəyişiklik olmur onların görüşlər, görüş xarici görüşlər, görünüşlərində. Və məsələn birdən biri olar imcini dəyişəndə, əlbəttə ki, həmən hamı, rəfiqələri, dost tanış, evdəki məsələn həyat yoldaşı Həmen bir reaksiya, bir yaxşı ya pis, amma reaksiyalar olacaq mütləq. Kimsə tənqid edəcək, kimsə digərinə gözəl oldu. Yəni ki, həmen bu insanın fərqində olacaqlar. Hətta məsələn danışacaq ki, "A, yadındadır. Falan, keş illərlə eyni cür idi. Elə gözəl imic yaradıb, nələrsə eləyib. Məsələn, indi daha başqa variantlara keçim. Uşaqlar üçün gözə görünməz olmaq çox dözülməzdir. Validən tərəfdən gö görünməz olmaq. Və uşaq məsələn qəstən davadı da eliyər, nəsə sındırardı evdə. Yəni bir dəfə təsadüfən nəsə eliyadı. Davı oldu, nəsə sındırdı və gördü ki, valideynlərin buna qarşı diqqət yarandı. Ya danadılar ola bilər, ola bilər, e, oturub nəsihət verdilər. Yəni bu uşaq gördü ki, ah, deməli mən belə diqqət ala bilərəm. Yəni bu şursuzcasına əlbəttə o uşaq bunu bilərəkdən, yəni ki, re strategiyalar yaradmir amma diqqəti istəyir. Yə yəni, onun üçün fərqi yoxdur. Atanın, ananın diqqəti artıq pisdir, yaxşıdır. Təkin görsünlər məni, mənim varlığımın fərqində olsunlar. Hətta e, gözə görünməyən uşaq, yəni ki, ana ata doim məşğuldurlar işlə, güclə, evdə gəlirlər, evdə işi, yəni ki, evə daşıyırlar da, kompüterdə -da. məsələn işə davam edirlər saatlarla, gecə yatana qədər uşağı hələ yola verirlər. Nə isə də yalandan formal gedir. Bütün münasibətlər formaldır. Bu uşaq bir dəfə xəstələnir və görür ki, aha bu bunun ətrafında belə pərvanə oldu. Hamsı dolanır bunun başına. Və istər-istəməz başlayacaq. Məsələn, bir dəfə üzərinə qaynar su tökəbilər. Yəni bu bunu qəsdən etmir. Amma təstəzs onun başına nələrsə gəlir. Ya xəstələnəcək, ya nələr olacaq. Çünki diqqəti çəkir belə öz üstünə. Görür ki, hə, axır ki məni görürlər. Axır mənim istədiyim kimi mənə davranırlar mənə xoş sözlər deyirlər, mənə daha çox vaxt ayırırlar. Yəni gözə görünməz olmamaq üçün insan mütləq e, gözləntilərə uyğun olmamalıdır. Hər zaman, yəni ki, o deməyir ki, siz daim e, bir gün belə, bir gün belə emosional gərstatsiz insan olasınız, yox. Amma yəni ki, bunun öz avantajları, dezavantajları var görünməz olmağın. Görünməz olmağın avantajı odur ki, hər zaman Bütün insanlar hər zaman yalnızda olacaqlar. Amma gözəntilərə uyğun olmama, yəni o nə deməkdir əslində? Əslində ikinizdən necə gəlirsə o cür davranmaq hər zaman. İncidisə kiminlə danışmaq istəmirsiniz? Siz aylarla danışmıyasınız, illərlə bəlkədə.